Her an müharibə başlaya bilər. Ben bunu emin şekilde deyirəm. Türkiye'nin Yunanistan. Yunanistan. Türkiye'nin Yunanistan başlayan kimi nə baş verəcəkdi bilirsiniz? Nə baş verəcəkdi? Amerika ilə müharibə eləyəcək Türkiye. Amerika ilə. Ya Suriyada kimdən müharibə eləyirdi? Amerika ilə eləyirdi. O PKK'sılar kimdi? Onu silahlandırıb bayaq dedim. Bunun maaşın bu ölkə verirsə, PKK'nın yarattığı Rusya 40 il bundan qabaq. SSRİ dağılandan sonra PKK keçdi qərbin əlinə. Hazır təşkilatdır da, pulun parasını verdi, satın aldı, bugün de istifadə edir. Suriye için istifadə edir, Irak için edir, İran için edir, en çok Türkiye için edir, Avropada da edir, hatta ocaqları yaradıbdır bunların. Bu çok acınacaqlı bir vəziyyət gözlənir. İndi gələk Amerikanın özünde de toxunum ki, Amerikanın özü, ben qeyd eləmişəm, əgər Rusya davam gətirə bilsə, bir neçə müddət. Amerikanın özündə böyük ixtişaşlar başlayacaqdı. Artıq başlayıbdı, çıxışlar başlayıbdı. Amerika dövləti buna fikir verməlidir. Aralıq seçki deyilən bir şey var Amerika siyasətində 2 ildən sonra. Trump artıq tam belə deyək də sürətlə siyasətin irəli aparır. Məsəl üçün Biden 30%-ın altına düşübdü reytingi. Biden. Trump yenidən namizədliyini və orada ispat, orada məsəl iqtisadi Amerika xalqı eşirət içində yaşamış xalq. Amerika dövlət qurumu öz xalqı üçün çox gözəl quruluş qurubdur. Xalqın yaxşı yaşayır. Ona görə onlar iqtisadi cəhətdə bir balaca laxlama görəndə, zəifliyi görəndə ayağa qalxdılar. Bəli, məsəl üçün orada indi dünənləri bir uşaq getdi, neçə nəfər öldürdü məktəbdə. Bu hadisələr, yəni psixoloji cəhətdən orada da stresə düşür. Bizdən biz dözə bilirik. Amma onlar dözməyəcəkdi. Böyük ixtişaşlar gözlənilə bilər. Əgər bu problem Ukrayna problemini həll eləməsələr. Ukrayna problemini həll etməsələr. Amma burada mən Türkiyə, biz müsəlmanıq, türkük, müsəlmanıq, biz birimizi tutmalıyıq, müdafiə eləməliyik. Hətta görün nə yerə qalıbdırsa, İran Rusiyanı təcavüzkar elan elədi. Bəyanatla çıxış elədilər. Xəbəriniz oldu bir neçə gün bundan qabaq. Yəni burada Rusiyada bir o şapka deyirdilər. Qoyub qabağına düşünməlidir ki, sənin müttəfiqin sənə qarşı çıxır. Hindistan buradan səninlə müqavilə bağlayır, getdi orada Amerika ilə pakta qoşuldu. Və Çin gerçək şəkildə onun yanında olmadığını göstərdi artıq. Bilirsiniz nətərdir? Bu təcavüzkardır da. Bu 300 ildir bu ölkə xalqların hamısını qırıb istibat vəziyyətinə gətiribdir. Və Xudu Məli, siz dediniz bəli, Türkiyəyə qarşı bir təhlükə var. Bu artıq gözlə. Yox, bir mənalıdır. Bu qərb dövlətləri tərəfindən həm bütün bu Ukrayna məsələlərində, o cümlədən elə İsveç və Finlandiyanın bilərəkdə NATO-ya üzv alınmasına nə baş verdi? Bu zamana qədər İsveç və Finlandiya NATO-ya üzv ola bilərdi də. Amma birdən-birə Türkiyənin artıq etirazlarını görərkən, narazılıqlarını görərkən, hətta şərtlərini görərkən ki, bu şərtlərdən sonra İsveç və Finlandiya NATO-ya üzv ola bilər. Bundan sonra nümayəndə heyətlər də getdi. Hər iki ölkənin Türkiyəyə orada danışıqlar aparıldı və Türkiyə prezidenti sözü İbrahim Kalın dedi ki, heç bir razılığa gəlmədik və Türkiyənin şərtləri ortadadır. Elə həmin PKK, YPG, bu terrorçu təşkilatları ilə bağlı və bu şərtlər yerinə yetirilməsə, onların NATO-ya üzv olmasının Türkiyə təbii ki mane olacaq. Bu da bir səs kifayətidir ki, onların NATO-ya alınmasın. Amma burada başqa bir məsələ də var. Son zamanlar Türkiyənin NATO-dan çıxarılacağı barədə fikirlər səslənir. Hətta Dövlət Baxçalı da dedi ki, Türkiyə NATO-dan çıxa bilər, başqa bir alyans qura bilər, onun tərkibində ola bilər. Burada vəziyyət nə yerdədir? Bilərəkdən mi Türkiyə NATO-dan təcrid olunur, uzaqlaşdırılır? Yəni bu cür artıq addımlar atılır ki, Türkiyə özü artıq buna qərar versin. İndi Afət xanım, çox gözəl nöqtəyə toxundunuz, biz genişləndirək. Yunanistan niyə hazırlanıbdı? Türkiyə son 20 ildə strajla inkişaf elədi hərbi sənayedə. Artıq Türkiyə 85%-ə yaxın bütün hərbi sursatın öz-özlüyündə təmin edir. Texnologiyası olsun müasir, patronu, mərmisi çoxun. 2500 kilometr vuran raketlərin artıq hazırlayıbdır. Yaxın günlərdə təcrübədən keçirəcəkdir. Türkiyənin bu cür inkişaf eləməyi, Amerikanın əlinin altında Türkiyə hesab elincin Sovet dönəmində Azərbaycan ölkələr nətə Rusiyanın əlinin altındaydı, elə bir vəziyyətdə idi. Yəni Türkiyənin bu sıçrayışla inkişaf eləməyi və Türkiyə tarixən, bayaq qeyd elədim, Avropadan köçmüş qədim bu xristiyanlıq falanlıq, bunlar Türkiyənin əlinin dadını görüblər. Türk dövlətinin tarixdəki mövqeyin yerini bilirlər. Və sosial baza baxımından Türk haqlarının quruluşu, Altaydan tutmuş Macaristanı da içinə almaqla
Makedoniyanı Bosniyada girib girməklə bu tərəfdən də Ərəb dünyasını. Bu bir tarixdir. Görürlər ki, bunun nə qədər parçalasalar da sonunda yenə Ərəblər gəldilər Türkiyə ilə uzlaşdırırlar. Fikir verin. Balkan ölkələri birbaşa Türkiyəni qəbul edirlər. Və bu tərəfdən də qeyd elədiyim, bu aktual problemdir Qərb üçün və Rusiya üçün. Onların institutlar var, bunun üstündə daima işləyirlər. Bizim məsəl üçün, biz siyasətçilər biraz məşğul olduq, bizim məlumatımız var. Cəmiyyətin bundan məlumatı yoxdur. Ona görə də Türkiyə qarşı aparıcı ölkədir. Fikir versin, İran müsəlmançılıq, İranı qapadılar, bu bloka elədilər, İran ancaq öz başını girəliyir. Birdən Yəmənə, ora, bura köməklilər zaddar eləyir, qırağa çıxa bilmir. Amma Türkiyəni eləyə bilmədilər. Çünki Türkiyə sırf dini istiqamətdə yox, layiqlik, ya texnoloji, dünya açılma istiqamətində böyük adımlar atdı. Elmi inkişaf istiqamətində. Bu da bunları çox qorxudur. Çünki Türkiyə, İsveçi bilirdilər. Bütün kəşfiyyat bilirdi ki, İsveç Amerika idarə eləyir, Polşa, o bir ölkələrin çoxun. İsveçlə eləməklə çalışırlar ki, Türkiyənin hansı formadasa Avropanı da Türkiyə qarşı qoysunlar. Bayaq qeyd elədim ki, Amerika təhlükəni, Avropanı itirsə, Amerika dünyanı itirir. Söhbət odur. Bloklayır, Avropanı Rusa qarşı bloklayırdı. İndi də çalışır ki, əgər Türkiyə bir kənar addım atarsa, Avropa da ona qarşı çıxsın. Çünki Türkiyə Avropadan çıxmağı fikir verir. Avropa istəmir. Almanya, Fransa, başa düşən ölkələr var ki, düzdür, Fransa çalışır ki, Türkiyədə əl altı kimi qalsın, idarə olunanlar. Amma fikir verir, nə baş verir? NATO-nun ikinci ən böyük silahlı gücüdür. Ən böyük ikinci silahlı gücüdür. Türkiyə çıxan kimi NATO qalmadı ki. Onunsa Amerika dedi. Almanyanın elə qoşunu yoxdur. İngiltərənin qoşunu sayın, bax, o qədər deyil. Üst-üstə yığılanda Türkiyənin qədər onların qoşunları yoxdur. Bütün NATO-nun. Yəni, burada təhlükəni nəzərə alırlar, çalışırlar ki, hansı formadasa, həm daxildən çalışmağa yıxırlar, nə baş verir? Maltəpədə miting keçirdi müxalif qüvvələr. Hansı müxalif qüvvələrdir? Keçmiş AK Partiyanın üzvləridir bunların ikisi. Çıxıb indi Erdoğana qarşı çıxırlar. Məlum olur ki, bunlar da artıq xarici kəşfiyyatın vaxtilə irəli, Fətullahın irəli çəkdiyi adamlarıymış. Qərbin. O biriləri də yenə birbaşa Qərblə idarə olunurlar. Səfirlik səviyyəsində idarə olunurlar. İçəridən hansı formada çalışırlar, laxlatsınlar. Buna nail olmasalar, baxın, müharibə salacaqlar. Hər hansı bir formada. Bu da artıq 3-cü dünya müharibəsinin tam başlamasıdır. Qaldı ki, Türkiyə ilə bir dəqiqə müttəfiq olmağa Rusiya da can atır. Çin də can atır. Artıq Çinin də diplomatik nümayəndələri bu son hadisələrdə başlayıblar İstanbula, Ankara'ya ayaq açmağa, xoş belə deyək də, şeylər verməyə, salamlar göndərməyə Türkiyəyə. Çünki Türkiyə dünyanın inkişaf eləyən, qarşısı alınmayan bir qüvvəsidir. Türkiyə hansı ölkə ilə olacaqsa, dünyanın da, mən bunu həmişə demişəm, bu efirdən də demişəm, bu üç ölkədir. Çini götürək, Amerikanı, Avropa Birliyini, Rusiyanı da qataq ola. Bunların hansı Türkiyə ilə bir olacaqsa, dünyada da diktavat eləyən o, həmən o pakt olacaq, ittifak olacaq. Çünki həm insan resursu var, həm milli birlik var, həm dini birlik var, həm də ki, aparıcı atom silahına malik olan Pakistan var. İncirlikdəki atom silahında Erdoğan deyibdir. NATO-nun ölkəsi olmuşam bugünə kimi mənimkidir, verməyəcək Erdoğanın Amerikaya. Bunu bilirlər. Fətullah söhbət tərəfəsində belə bir söhbət də çıxdı ki, tam nəzarətə götürdülər İncirliyi. Türk qoşunları. Yəni, dünyanın çalxalanan bir vəziyyətidir. Allah millətimizi, xalqımızı qorusun.